Hər bir tip tələbəsinin təlim prosesi zamanı əvvəl-axır belə bir sual ortaya çıxır. Xəstə hansı ağırlıqda travmatik şoka tab gətirə bilər? Müxtəlif müəllimlər bu sualın müxtəlif cavabları verirlər. Amma bu sualın cavabı həmişə başqa bir suala aparıb çıxarır. Xəstə sağ qalmağa nə qədər səy göstərir? 26 yanvar. Tufanın mənə adaya atmasından 2 gün keçib. Elə bu səhər addımlarımla adanı ölçdüm. Əsl adaymış. Onun ən enli yeri 190 addım, uzunluğu isə bu başından o biri başına qədər 267 addımdır. Bildiyim qədəri ilə burada yeməyə yararlı bir şey yoxdur. Adım Richard Payne-dir. Bu mənim gündəliyimdir. Əgər nə vaxtsa mənə tapsalar, ona asanlıqla məhv edə bilərəm. Kibritdən körlüğüm yoxdur. Kibrit və heroindən. Hər ikisindən də bəs qədər var. Haha, amma onların burada heç bir dəyəri yoxdur. Belə ki, mən yazacağım. Ən azından vaxtımı öldürərəm. Əgər bütün həqiqətləri bir-bir danışacağımsa, niyə də olmasın? Buna kifayət qədər vaxtım var. Bu halda ondan başlayım ki, mən Richard Pinzetti, New Yorkdakı kiçik İtaliyada doğulmuşam. Atam italyanıydı. Mən cərrah olmaq istəyirdim. Atam buna gülərdi. Məni dəli adlandırıb daha bir qədər şərab gətirməyimi istəyərdi. O 46 yaşındaykən xərçəngdən dünyasını dəyişdi. Bundan xeyli sevindim. Yuxarı sinifdəyikən futbol oynayırdım. Lənətə gəlsin, o məktəbin yetirdiyi ən yaxşı futbol oyuncusu mən olmuşam. Hücumçu. Məktəbdəki son 2 ilimdə Austin-in yığmasında oynamışam. Futbola nifrət edirdim. Amma idman kasıb İtalyan üçün kollecə daxil olmağa yeganə şansdır. Buna görə də oynadım və idman təqaüdü ilə təmin olundum. Kollecdə mənim həm yaşıdlarım akademik təhsil alarkən mən futbol oynayırdım. Təhsilimi başa vurmağa az qalmışdı. Atam mənim məzun olmağıma 6 həftə qalmış dünyasını dəyişdi. Əla zamanlama. Əgər diplom almaq üçün səhnəyə çıxıb aşağıda o pili donuzu görməyin ürəyimcə olduğunu mu düşünürsünüz? Ondan mənə nə? Mən bir tələbə təşkilatına daxil oldum. Pinzetti soyadlı birisi daxil ola bilmədiyinə görə ən yaxşı deyildi, amma yenə də təşkilatıydı. Buna niyə yazıram axı? Bütün bunlar gülməlidir. Yox, sözümü geri götürürüm. Bu həqiqətən də gülməlidir. Dahi həkim Payne pijama atlığı və qısa qol köynəyində bir qayanın üstündə oturub, bir tüpürməli enliliyi olan kiçik adada həyat hekayəsini yazır. Acam, amma vecimə deyil. İndi ki, ürəyim istəyir, bu lənətə gəlmiş həyat hekayəmi yazacağım. Ən azından bu acılığımı oğutmağa kömək edir. Hələ tip kollecindən başlamazdan əvvəl soyadımı Payne-la əvəz etmişdim. Anam bunun oyunun qəlbini qırdığımı deyir. Hansı qəlbdən söhbət gedir? O atamın torpağa verilməsinin sabahsı məhəllənin sonunda yaşayan Yahudi baqqalı ilə fırlanırdı. Soyadının üstündə belə əsən birisi indi onu Ştayan Brunnerə dəyişməyə də yaman tələsmişdi. Yeganə arzum cərrah olmaq idi. Düz yuxarı siniflərdən bəri. Hətta o vaxtlar da hər oyundan əvvəl əllərimi sarıyırdım. Bu oyundan sonra əllərimi yuyurdum. Əgər cərrah olmaq istəyirsənsə, əllərinin qayğısına qalmalısın. Buna görə bəzi uşaqlar məni ələ salırdılar. Qorxaq adlandırırdılar. Amma heç vaxt dalaşmırdım. Futbol oynamağın özü kifayət qədər risk demək idi. Hər şeyin öz yolu var. Məni ən çox cana yığdıran Ho Plotski adlı, üzünü başdan başa sızanaq basmış kütbeyin yekəpər mühaciri idi. Mən qəzet paylayırdım. Qəzetlərlə yanaşı jurnallarda satırdım. Çox məzur yollarla az miqdarda pul əldə etmişdim. Siz insanları tanıyırsınız, söhbətlərə qulaq asırsınız, münasibətlər qurursunuz. Əgər küçədə veyillənirsinizsə, bunları etməyə məcbursunuz. İstənilən axmaq ölməyi bacarır. Əsas məsələ sağ qalmağı öyrənməkdir. Yəqin nə demək istədiyimi anlayırsınız. Belə ki, mən məktəbin ən iri cüssəli oğlanı Rico Brazzi-yə 10 dollar verdim ki, Ho Plotski-nin ağzını partlatsın. Onun ağzını partlat. Belə də dedim, mən gətirəcəyin hər dişə görə sənə 1 dollar verəcəm. Rico mənə kağız dəsmala pükülmüş 3 diş gətirdi. O halının üstündə işləyərkən 2 əl sümüyünü də zədələmişdi. Hə, indi başa düşürsüz? Əllərim necə təhlükə ilə üz-üzə qala bilərdi? Tip kollecində başqa uşaqlar restoranda masalara xidmət edərək, qalustuq sataraq və ya döşümələri yuyaraq bir tərəfdən də stres altında dərslərini oxuyarkən mən krallar kimi yaşayırdım. Futbol və basketbol totalizatorları, azartlı oyunlar mənim işim idi. Köhnə dostlarımla münasibətlərimi yaxşı saxladım və kollecdə günüm elə də pis keçmədi.
Tibbi praktikaya getməzdən öncə narkotik satışı ilə məşğul olmurdum. Mən New Yorkun ən böyük hospitallarının birində işləyirdim. Əvvəlcə işim ancaq resept blankları yazmaq idi. Peşə birliyindən olan başqa bir oğlana yüzlərlə resept yazıb satırdım. Və o yenə mənim ona satdığım 40-50 müxtəlif həkimin imza nümunəsini saxtalaşdırıb reseptlərin üzərində istifadə edirdi. Oğlan küçə-bə-küçə düşərək bu resept blanklarının birini 10 və 20 dollara satırdı. Həmişə bunlara alacaq sürət düşkünləri və həz alüdəçiləri tapılırdı. Müəyyən müddətdən sonra gördüm ki, hospitalda dərmanlar saxlanılan otağa nəzarət zəifdir. Heç vaxt heç kəs bu otağa nə qədər dərmanın girdiyini, nə qədərinin çıxdığını bilmirdi. Oradan iki ovucla narkotik daşıyanlar da var idi. Təkcə mən yox. Mən həmişə ehtiyatlı davranmışam. Neçə ki həyatımı əldə saxlamışam, şansım da məni tərk etməyib. Heç vaxt rəzil vəziyyətə düşməmişəm. Amma hələ öz ayaqlarım üzərində dayanacağım. Bunu həmişə bacarmışam. Hələlik daha yaza bilmirəm. Biləyim yorulub və karandaşım özü yeyilib. Əslində buna görə niyə narahatlıq keçirdiyimi anlamıram. Çox güman tezliklə kimsə gəlib məni xilas edəcək. 27 yanvar. Qayıq gecə axına düşərək üzü bananın şimal hissəsində suyun təxminən 3 metr dərinliyində batdı. Kimin vecə nədir ki, qayığın altı su altı daşlara dəyməkdən İsveçli peyniri kimi deşik-deşik olub. Oradan mənə lazım olan hər şeyi götürmüşdüm. 4 qallon su, tikiş dəsti, təcili yardım çantası, xilas etmə qayığının təftiş jurnalı kimi nəzərdə tutulmuş, hal-hazırda yazdığım bu dəftərçə. Gülməlidir. İçərisində 1 qram da yemək olmayan xilas etmə qayığı haqqında kim eşidib? Dəftərçədəki sonuncu qeyd 1970-ci ilin 8 avqustuna aiddir. Hə, bir də biri küt, digəri nisbətən iti, 2 bıçaq, çəngəl və qaşığı özündə birləşdirən bir dəst vardı. Bu gecə şam yeməyində onlardan istifadə edəcəm. Yeməyim qızardılmış qayı olacaq. Hə, karandaş mı yoxdum? Hər tərəfdə dəniz quşlarının ifrazatı bürümüş bu qayadan xilas olan kimi Paradise Lines nəqliyyat şirkətini məhkəməyə verəcəm. Təkcə buna görə yaşamağa dəyər və mən yaşayacağım. Mən buradan xilas olacağım. Düz sözümdür, mən buradan xilas olacağım. Bir qədər sonra. Burada olan şeylərin siyasını sadalayarkən bir şey deməyi unutdum. Yanımda New York küçələrində 350 min dollar qiymətə gedəcək 2 kilogram qatqısız heroin də var. Burada isə onun qiyməti sıfıra bərabərdir. Məgər gülməli deyil. 28 yanvar. Hə, mən yemək yedim. Əgər bunu yemək adlandırmaq olarsa. Adanın ortasındakı qayaların birinə qalğayı qonmuşdu. Qayalar kələ kötür, qarışıq vəziyyətdə idilər. Və bir növ kiçik dağı xatırladırdı. Hamısı da quş ifrazatı ilə örtülüydü. Mən avucuma sığan bir parça daş götürdüm və qağaya cəsarət etdiyim qədər yaxın dırmaşdım. O, parlaq qara gözləri ilə məni izləyərək elə qayanın üstündə dayanmışdı. Qəribədəki qağaya qarnımın qurultusundan qorxaraq uçub getmədi. Daşı var gücümlə atdım və qağayının düz yanından vurdum. O, qulaq batırıcı səs çıxartdı və uçmağa çalışdı. Amma sağ qanadını sındırmışdım. Onun ardıcı yuxarı durmaşdım, amma o məndən qaçdı. Onun alələylərindən axan qanı görə bilirdim. Yaramaz quş mənimlə gizlənpaç oynayardı. Adanın mərkəzindəki qaya yığınının digər tərəfindən ayağım iki qayanın arasındakı boşluğa düşdü və az qalı topuğum sınacaqdı. Axır ki, qağaya əldən düşməyə başlandı və nəhayət adanın şərq tərəfindən tuta bildim. O suya girərək üzüb aradan çıxmağa çalışırdı. Mən onun quyruğundan yapışdım. O isə çevrilib məni dimdiyiləndi. Məli olan halda bir əlimlə onun ayaqlarından, o birisi ilə də zavallı boğazına yapışdım və boynuna qırdım. Onun qırılan boynundan çıxan səs məni son dərəcə məmnun etdi. Günorta yeməyə hazırdır hökümdar. Ha-ha. Onu düşərgəmə apardım. Amma tüklərini yolub, iç çalatını çıxartmazdan əvvəl onu dimdiyi ilə didmiş olduğu yerləri yodla sildim. Quşlarda hər cür mikrob olur. Hal-hazırda mənə lazım olan ən son şey infeksiyadır. Qağayı üzərində olan əməliyyatım kifayət qədər yüngül keçdi. Heyflər olsun ki, onu bişirə bilmədim. Adada qətiyyən bitki və yədəni sularının sahilə çıxardığı ağaç parçaları yoxdur. Qayıq da batıb getdi. Ona görə də onu çiğ yeməli oldum. Mədəm yediyimi geri qaytarmaq istədi. Elə mən də. Amma belə şeyi imkan verə bilməzdim. Ürək bulanması keçənə qədər geriyə doğru saydım. Bu həmişə köməyimə çatır. Mənə dimdikləyən və az qala topuğumun sınmasına səbəb olan quşu təsəvvür edirsiniz. Əgər sabah başqa bir qağayı da tutsam, ona əzab verəcəm.
Bunun asanlıqla ölməsinə icazə verdim. Hətta yazarkən belə yerə baxanda torpaq üzərində onun bədənindən üzülmüş başını görə bilirəm. Gözləri artıq donuq ifadə daşısa da, sanki mənə baxıb rişxənd edirdi. Qağayların hər hansı ölçüdə olsa da beyinləri varmı? Onlar yeməlidirlərmi?